Vüsal Məmmədov və həyat yoldaşı Hökmə xanım Məmmədova dializ xəstəsidir. Onların həftə sonu sosial şəbəkədə paylaşdıqları video rezonansa səbəb olmuşdu. 2012-dən dializ xəstəsiyik. İkimiz də, yoldaşım da, mən də. Ayın 6-sı yaşanmışdı, böyük bir problem idi. Dializə gələ bilmirdik. Amma halbuki ondan 2 gün əvvəl biz bütün qurumlara xəbər eləmişdik, yəni məlumat vermişdik yazılı sürətdə. Yəni, bizi dedilər ki, 103-lə, təbibdən və ya 103 xidmətinə müraciət edin, gəlib aparacaq. Biz də səhər saat 8-dən sonra təzi tibbi yardıma zəng elədik, qeydiyyata alsalardı, amma gəlib aparmadılar. Sonda da bizdən imtina elədik ki, yəni əmr verdi ki, gəl, digər xəstələrə aparmayın. 102-yə zəng elədik, 102 bizi imtina elədi, 102. Sonra bizə bir nömrə verdi, 590-80-20. O nömrəyə də zəng elədik, mümkün deyil düşmək. Sonra 112-yə zəng elədik, 112 də ki, bizə imtina elədi. Dedi, biz apara bilməli, bizlik deyil, bizim sahəmiz deyil. Sonra da çıxdıq yola ki, bir maşın aparsın bizi. Ya polis maşını, ya təcili tibbi, ya adam maşını, ya mülki maşını. Xeyri olmadı. Hansı bir maşına əl eləyib saxladırdı. Bizi aparan olmalı, imtina elədilər. Yəni də ki, bizlik deyil, biz ərazini ya tərk edə bilməz, ya da bizim yəni gücümüzdə deyil aparmaq olan. Sonra bizi patrol maşını biz saxladanda bizə qayıtdı ki, bəs siz burada nə qəzisiniz küçədə, bəs qaçın gizlənin. Sizi tutsalar, cərimə edəcəksiniz. Bizə qayıtdı ki, biz xəstə adamları, bizim sənədimiz də var əlimizdə, bizi diyarca aparın. Onlar da bizi aparmadı. Bu hadisə olub, Məşdəqə qəsəbəsində olub. Rəylər oxuyuruq, belə mənfi zənglər gəlmir, rəylər oxuyuruq, çox inanmır. Deyilər ki, ola bilməz ki, bir polis yəni sizə yaxınlaşıb sizi xəstəxanaya aparmadı, bir təcili yardım kömək etmədi. Belə bir fikirlər var, biz də yazmışıq ki, əgər bizə kömək etsədilər, biz niyə çəkib paylaşırdıq ki bunu? Amma bizdə səhv olub ki, yəni o anı çəkməmişik, o cür əsəb stres içindəydik ki, o ağlımıza gəlmir. Bu videonu elə belə çəkdik ki, yəni çünki bilmirdik ki, neyniyək. Orada da heç kim bizə yaxın durmadı. Biz video çəkib, məcbur olduq video çəkmək olduq ki, yəni paylaşıldı. Sağ olsunlar, jurnalistlər, izləyicilər bizi video, çəkdiyimiz videonu paylaşdılar. O video sayəsində bizə axşam saat 6-nın yarısı bizə təbib təcili yardım göndərib. Əziyyət çəkən burada bizim kimi, yəni əziyyət çəkən şöbə müdür oldu, metsestor oldu. Evə gedərkən onlara zəng gəlib ki, qaydın, iki xəstə gəlir. Onlar axşama qədər qalmalıdır, yəni ki, iş vaxtını artıq keçmişdilər. Axşama qədər, 9-un yarısına qədər o xəstəxanada bizim kimi qalmalıdırlar, bizi qoşdular. Hətta vaxtımızı belə 4 saat vaxtımız var, 2 saat bizə dializ qoşdular. O, yəni, çətinlik onunla qarşılaşdım. 8 ildir ki, həftədə 3 dəfə gəlirəm dializə. Hemodializ şöbəsinin müdiri İlqar İskəndərov deyir ki, gələcək həftələrdə bu problemin yaşanmaması üçün xəstələrə və işçi heyətə arayışlar təqdim olunacaq. Onlar bu arayış vasitəsilə gücləndirilmiş karantin rejimi zamanı xəstəxanaya rahatlıqla gedə biləcəklər.